Bugün Azərbaycanda 50 dərəcələrinin təyinatı ciddi nəzarət altındadır. Bu məqsədlə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində xüsusi komissiya yaradılıb. Əsas məqsəd bölgələrdə əlillik alan şəxslərin şəffaf təyinatını təmin etmək və əlil olmayan vətəndaşlara bu statusun verilməsinin qarşısını almaqdır. Bugün ölkədə 50 dərəcələrinin təyinatı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin birbaşı nəzarətindədir. Bu fikirləri Gəncə şəhərinə səfər çərçivəsində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin Mavini İlqar Rəhimov bildirib. Onun sözlərinə görə bu sahədə islahatlar aparılmaqdadır. Əlilliyin verilməsindən öncə həmin şəxsin əlil olub olmaması yoxlanılır. Bu istiqamətdə tibbi sosial ekspertiza komissiyalarının üzərinə ciddi məsuliyyət düşür. Nazirlik tərəfindən sözü gedən məsələnin dəqiq analizi üçün tibbi sosial ekspertiza komissiyası yaradılıb. Qurumun fəaliyyəti regionlarda əlillik dərəcələri təyin edilən şəxslərin bir daha yoxlanılmasından ibarətdir. Əsas məqsəd Əlil olmayan şəxslərə əlillik diaqnozunun qoyulmasının qarşısını almaqdır. Məsələnin həlli yönümdə gələcəkdə Səhiyyə Nazirliyində köməkdən istifadə olunacaq. Biz bu sahədə öz islahatlarımızı davam edirik. İslahatlarımızın istiqaməti nədən? Birincisi, tibbi sosial ekspertiza və əlillərin reabilitasiya sahəsi daha da müasirləşdirilməlidir. Daha da, belə deyək, yeni qayda qanuna uyğun olmalıdır. Burada insanlara əlilliyin verilməsindən öncədən onun əlil olmamasının profilaktikasına fikir verilməlidir. Biz bu əlilliyin qarşısını almaq üçün də Səhiyyə Nazirliyinə birgə işlər aparmalıyıq. Yoxlamalar aparılır. Məsələn, bizim Respublika Tibbi Sosial Ekspert Komissiyası fəaliyyət göstərir. O daimi belə Tibbi Sosial Ekspert Komissiyanın sistemindən keçən vətəndaşların əlillik vəziyyətini yoxlayır. Yəni bu sistem daimi nəzarətdədir. Rəsmi statistikaya görə hazırda Azərbaycanda əhalinin 4,4% əlildir. Nazir Mavini deyir ki, əlil olan şəxslərin həyat şəraitini yüngülləşdirməsi üçün nazirlik tərəfindən bir sıra adımlar atılıb. Bunlardan ən əsası tibbi sosial ekspertiza komissiyalarının sayının 22-dən 38-ə çatdırılmasıdır. Bu da əlillik almaq istəyən şəxslərin vaxtında yoxlanılmasına imkan yaradır. Bununla əlavə bu kateqoriyada olan insanların sosial reabilitasiyasında ciddi fikir verilir. Vətəndaşa əlillik verilirsə, onun sosial reabilitasiyasına çox ciddi fikir verilməlidir. Bu əlil olmaq o demək deyil ki, sən artıq cəmiyyətdə özünü itirməlisən. Əksinə, sən cəmiyyətin tam hüquqlu üzvü olmalısın. Bunun üçün də əlil olmaq o demək deyil ki, sən heç nə eləyə bilməzsən, sən əmək qabiliyyəti bitirmirsən. Müəyyən dərəcədə təbii ki, sən hansı məhdudiyyətlərlə rastlaşırsan, amma o məhdudiyyətlər o demək deyil ki, sən pasiv həyat sürməlisən. Bunun üçün də bizim məqsədimiz odur ki, biz bunlara əlillərə daha çox sosial reabilitasiya tədbirlərinə, yəni ona uyğun peşələrə yiyələndirmək, onlara psixoloji yardımlar göstərmək, onlara digər yardımlar göstərmək ki, onlar bu cəmiyyətin tam hüquqlu üzvləri kimi öz həyatlarını sürsünlər. Qeyd edək ki, təkcə Gəncə şəhərində carili müvafiq dövr ərzində 8535 nəfər sözü gedən diaqnozla yaşayır. Onlardan 1276-sı birinci, 7544 ikinci, 863 nəfər isə üçüncü qrup təşkil edir. Təxminən 441 nəfər tibbi reabilitasiyaya göndərilib. İlham Məmmədov, Sədan Zeynallı, LTV, Gəncə.